Türkiyə-Suriya ilə münasibətlərin 2011-ci ildən əvvəlki dövrə qayıtması üçün şərtlərini açıqlayıb. Bu barədə Türkiyə mətbuatı məlumat yayıb. Qeyd olunub ki, Suriyanın ərazi bütövlüyünün təmin olunması üçün terror ünsürləri oradan tamamilə təmizlənməlidir. Həmçinin Suriyanın öz xalqının tələb və gözləntiləri əsasında BMT Təhlükəsizlik Şurasının müvafiq qərarı əsasında milli barışıq təmin edilməlidir. Suriyadan çıxan şəxslərin təhlükəsiz və ləyaqətli qayıdışına şərait yaradılmalıdır. Humanitar yardım davamlı təmin olunmalıdır. Bu şərtlər yerinə yetirilsə, qonşu ölkələrin təhlükəsizliyinə və regional sabitliyə töhfə veriləcək. Xatırladaq ki, 2011-ci ildə Suriyada vətəndaş müharibəsinin başlanması Türkiyə ilə münasibətlərə təsir edən əsas məqamlardan idi. Məhz bu hadisədən sonra tərəflər arasında diplomatik münasibətlər minimum həddə çatdı. Vətəndaş müharibəsi başlayandan sonra Türkiyə Suriyadakı səfirini geri çağırdı. Ölkədəki diplomatik fəaliyyətlərini təxirə saldı. 2012-ci ildə Türkiyə hökuməti Suriyalı diplomatları ölkədən qovdu.